Hörmətli izleyicilerimiz, Universal Alma Şəriyyətinə hər kəsi salamlayır. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Yəni belə sadə evlərin gəlməyi istəyirsinizsə, Saray qəsbəsində gözəl 2 dənə həyət evidir. Bir həyətdə gözəl 2 dənə həyət evidir. Qardaş birində özü qalır, birində kirayə verir. Ya 2 ailə üçün, yəni idealını bir variantla qarşınızdayıq. Qiymət də belədir, evlərin təmiri belədir. Yəni hər bir şey, infrastruktur var. Burada lazımsız əşyaları yığmaq üçün yer quraşdırılıb. Baxa bilərik. Bir həyat evində bunlar olmalıdır, hörmətli izləyicilərimiz. Həyat evində bunlar olmalıdır, hamısı. Hörmətli izləyicilərim, həyata baxa bilərik. Gözəl bir variantdır, tam eklənir, betonlanır. Maşallah, gözəl bir var ya, səliqəli həyətdir. Torpağı da var. Belə 6 sotdur, 6 sotun içindədir. Sənədlə 5 sotda verəcək qardaş. Gözəl bir variantdır. Vişnə ağacı, tut ağacı, nə bilim burada rozmarinə qədər əkdir qardaş. Qızıl gülləri, hər bir şey var. Hər bir şey var. İnşallah iki çizik tanış olmağa, yəni bura baxa bilərik həyətlə. Həyət səliqəli, səhmandır maşallah. 2 dənə evdir. Bir həyətdə 2 dənə evdir. İndi birinci evi təqdim edəcəyik, sonra keçəcəyik ikinci evə. Bütün mebelləri hamısı ilə bir yerdə satır da qardaş. Bütün mebelləri də verir içində. Bura istifoldur qardaş, sonradan artırıb buranı. İstifoldur. Burada belə bir oturma yeri eləyib qardaş. Mebellər zadır. Yəni, hər bir şey qaydasındadır. Qardaş özü nevi işinlə məşğuldur. Baxa bilərik, nə zəhmət olmasa, oradan buranı götürür. Qışın görsənməyən bir şey eləyib. Burada yağış sadı yağanda, gözəl bir mənzərə olur da. Gözəl bir mənzərə olur. İnşallah keçir. Əvvəl evin girişi buradan olur. Hörmətli izləyicilərimiz qeyd edirəm. Gəlin, keçirik mətbəxə. Vav, vav, vav. Qardaş, əyqi, mebel işində işləyir özü. Mebel işləyə Yəni, mebelə, yəni, super. Mərmərdir. Burasını da mərmər edirik, hörmətli izləyicilərimiz. Burası da mərmərdir. Baxalım, mebel yıxdırıb, qardaş, baxa bilərik. Bunların ruçkaları da yoxdur. Masur sütuqdadır, gəsək. Görməmişsin, qardaş, indi ən yaxşısını edirik. Özü üçün ən keyfiyyətlisini edirik. Kombi panelləri də var. Şəxs sözünə tikilmiş evdir, oturuşmuş evdir. Harbisi 10-12 ildən çoxdur. Burada yaşayış var. Qapılar hamısı görürsünüz. Baxalı taxta qapılardır. Qardaş özü qulaqlatdırıb bunları maşallah. Ev telefonu. Ev telefonu, Wi-Fi, internet, hamısı var. Su, qaz, şıq, kanalizasiya xətti. Deməli, burada sanuzeldir, ayaq yoludur. Burada da hamam 2 minut qası ayrı. Dən zəhmət olmasa götür. Hər bir şey qaydasındadır, hörmətli izləyicilərimiz. Yaşanmış evdir, şəxs özünə tikilmiş evdir. Qardaş özü burada qalır, arxadakı evi kirayə verir. Yəni, biznes üçün də ağırlı fikirdir. Özün qal burada, arxadakı evdə bir kirayə. Yəni, az pul da deyil, maşallah. Girdik zala. Vav, vav, vav. Hörmətli izləyicilərimiz. LG kondisionerdə, böyük bir kondisionerdə var burada. Mebellərə söz ala bilməz. Mebellərə söz ala bilməz. Görünüş, qapılar, hamısı ideal. Təmiri evin bax belə bir vəziyyətdədir. Qəşəng bir vəziyyətdədir. Deməli, burada bir dənə yataq otaqdır. Gəlin, modern burada yerləşir. Burada bir dənə yataq otaqdır. Biraz yan o tərəfdə hörmətli izləyicilərimiz baxsın. Aboylar hamısı qaydasındadır. Bunlar gördüyünüz bütün yataq dəsti, hamısı qiymətə daxildir. Yəni, gördüyün, bax, qapıların hamısının laqqına qədər, yəni bunlar taxta qapılardır. Bunlar baxalı, keyfiyyətli qapılardır. Çitay qapıları deyil. Bizim də qarşı özüm mebel işi ilə məşğul olub, yəni başı çıxır da, yəni. Divana baxa bilərsiniz də, maşallah, alikat divanıdır. Yəni, bu divan məsələsi ucuzlu bir divanda ola bilər. Deyir, qardaş, deyir, bunları da saxlayıram. Yəni, tüm əşyalı evdir, pılığı versən, girib yaşayırsan. Bir dənə də burada yataq otaqdır. Bura deyir, çıxırdı. Şimdi uşaqların otaqıdır bura, eşşəm. Mebelə baxa bilərsiniz də, mebel belə olar, hörmətli izləyicilərimiz. Mebel belə olar, maşallah.
Daha beləli gözəl, gözəl, gözəl uşaqların mebelləri, kravatları, mən otağın aboyu, səliqəsi, səhmanı. Mənim açığı çox xoşuma gəldi də, hörmətli izləyicilərimiz. Allah hər kəsə belə gözəl bir ev qismət eləsin. Qapılar da görürsünüz, şəxsi tikili qapılardır. Deməli, bu birinci ev, bir zal, iki yataq otağı, mətbəx, bir üzrə bir şüşə mətbəx ibarət oldu. İndi inşallah keçək ikinci evlə tanış olaq. Birinci evlə tanış olduq, qardaş özü yaşayır burada, keçirik indi kirayı. Özlə maşallah hər yanı tam etmirəm izləyirlərimiz. Evin buralarını da qarqası zaman içindən düşəməziyik. Hər şey, qardaş maşallah burada da traf qoyub, orada da traf qoyub. Qardaş maşallah səliqəli, səhmanlı. Yəni, vav, vav, vav deməli bir şeydir bu, hörmətli izləyirlərimiz. Hər bir şey səliqəlidir. Adi dəmir raşotqalarına qədər. Burada bir dənə gözəl qızıl gülü. Bunlar bir gül açanda burada. Bunlar gül açanda burada hörmətli izləyirlər. Burada bir masa qoyursunuz. Atırsınız özünüz üçün. İstəyirsiniz buna kirayı verir. Siz verin. O öz işinizdir. Yəni, bura öz evinizdir də. Burada bir dənə masa qoyursunuz. Eşəyin çay içirsiniz. Əla bir variantdır hörmətli izləyirlərimiz. Qızılgülün çıxı güldü maşallah. Burada qrandı, əncil ağacı. Bu ikinci evdir, hörmətli izləyicilər. İkinci evdir. Evin yanının da arası var. Bir də bir şey qayd edelim. 5 daş kürsülüdür. Buranın qardaş qaldırıb, qum töküb, betonlaqdırıb. Maşallah keyfiyyət düşürüb. Yəni qabar çıxmışlar. İnşallah, inşallah Allah alanı satanın xeyri versin. Keçirik. Həyətdə ikinci evlə. İki ev bir yerdə satılır. Girən kimi hörmətli izləyicilərimiz. Buradan koridorda baltaryanı da qoyurlar. Mən açığı burada damofon sistemidir. Damofon sistemi. Burada da orada da damofon sistemləri var. Qardaş da hər şeyi səliqəli səhmanlı eləyir. Gəl görək, işığı yandı zəhmət olursa. Hörmətli izləyicilərimiz, keçirik. Tanış olmağa. Burada qardaş koridor sistemi eləyib. Çox əla bir sistem eləyib. Yəni kimi, nə bilim, bura hələ kirayə verib qardaş olmağa. Saatla, dekorativ belə bir şey eləyib. Gəlin görək inşallah. Bura zalıdır. Koridor sistemi. Maşallah, təmiri yüksək səviyyədədir. Təmiri yüksək səviyyədədir. Hörmətli izləyicilərimiz. Baxa bilərik. Gözəl bir səviyyədədir. Hər bir şey, aboyu zalı, hər bir şey qaydasında. Olur. Belə bir variant görmətdir izləyicilərimiz. Gözəl bir variantdır. Qapıları taxta qapılardır. Deməli, burada mətbəx. Burada mətbəxdir. Mətbəx mebili, burada mərmərdir, hörmətli izləyicilərimiz. Burada hal-hazırda kirayə qalır. Buranın kombisi, radiatoru, hər bir şeyin qardaş deyil, ayrılmışam. Ayrı-ayrılıqdadır. Biraz baxa bilərik, biraz afiyyət səhvdə olsa hörmətli izləyirlər, biraz səhər yeməyini burada yiyirlər. Yəni, burada baxın, səhər yeməyini burada yiyirlər. Mətbəx da kifayət qədər əlverişlidir. Mebildəki belə bir səviyyədədir. Sanzöllər qaldı, sanzöllərlə tanış olaq. Koridor sistemi iləndir. Koridor sistemi iləndir. Deməli, bura ayaq yolçudur, hörmətli izləyirlərimiz. Bura ayaq yolçudur, kombini götür orada, kombini. Buranın kombisi baxan, yəni kombisi Robella-dır. Robella kombisidir. Buradakı ayaq yolusudur. Buranın pitminutikası zadı hər bir şeyə ayrıb. Qardaş, elə bir ki, kirayəni hər bir şeyini ayrıb. Hər bir şeyi ayrıdır, hörmətli izləyicilərimiz. İndi inşallah, hörmətli izləyicilərim, keçirik növbəti yataq otağına. Burada da 3 otaq, orada 3 otaq idi, burada da 3 otaq idi. Burada da bir dənə belə yataq otağı var, hörmətli izləyicilərimiz. Aboyları zadı qaydasında, təmiri, hər bir şey, qapıların laqına qədər parıldıyır, hörmətli izləyicilərimiz. Şəxsi üzrünə tikili 3 otaqdır. Bura 3 otaqdır. 2 dənə evdir həyətdə, 6 sokun içində. Qiymət münasib bir qiymətə satılır. Riyal alıcılar buyursun, zəng edəsin.